Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bu sənətdə aktyorlar sırf peşəkarlar sayılır. Türkiyədə çox gözəl söz var, oyuncu bir də var aktyor. Hər kəs oyuncu ola bilər, amma aktyor ola bilməz. Bu sözləri aparıcı aktyor Azər Axşam onu da görüşək verilişində qonaq olarkən deyib. Azər Axşam aktyor Fərdə Xudaverdiyevin adını çəkərək ona söz atıb. Əgər Fərdə Xudaverdiyevə aktyor deyirəmsən, onda mən kiməm? Bu peşənin məktəbini oxumuşam, bu sənətə yiyələnmişəm, müəllimlərindən dərs, sənətin isə diplomunu almışam. Ona görə də aktyor adını qazanmışam. Onlar aktyor deyil, oyuncuya dururlar. Yəni, o tip olanlar bu sənətə kənardan gəliblər. Mədəniyyət və İncəsənət Universitetinin Ədram Teatrı və Kino Aktyoru ə və ya Musiqili Komediya Teatrının ə aktyorluq ə fakültəsini bitirməyiblər. Məsələn, mən konservatoriyanı bitirməmişəmsə, amma musiqi aləmində istedadlıyamsa, peşəkar musiqiçi sayıla bilərəm. Bütün sənətlər həvəslə başlayır. Amma bir də var ki, onu peşəkar səviyyəyə çatdırmaq. Bu, onun elmini öyrənməkdir.